Energetika naziri Pərviz Şahbazov Qazaxstanın Almatı şəhərində keçirilən Türk dövlətləri təşkilatının enerji nazirlərinin 2-ci iclasında iştirak edib. Nazir çıxışında Türk dövlətləri təşkilatını müasir geosiyasi və enerji təhlükəsizliyi reallıqlarında strateji əhəmiyyəti artan effektiv əməkdaşlıq platforması kimi qiymətləndirib. Hazırda təşkilatın üzvləri ilə ticarət dövrümüzün 4,6 milyard dollara öttüyü, bu ölkələrin iqtisadiyyatımıza 13,8 milyard dollar Azərbaycan isə üzv dövlətlərə 21,3 milyard dollar investisiya qoyduğunu bildirilib. Pərviz Şahpəzov elektrik enerjisinin Türkiyə üzərindən Zəngəzur dəhlizə və Macaristanın da qoşulacağı Qara dəniz sualtı elektrik xətti ilə nəqlinin isə türk dövlətlərinin enerji birliyi, həmçinin Avropa ilə inteqrasiyasını təmin edəcəyini bildirib. Həmçinin vurğulanıb ki, ötən ildən indiyə kimi TANAP və TAP-la Türkiyə 9,6 milyard kubmetr, Avropa isə 16 milyard kubmetrdən çox təbii qazla təchiz edilib. Qeyd edək ki, Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızistan və Özbəkistan Türk Dövlətləri Təşkilatına üzv, Türməncistan və Macaristan isə müşahidəçi dövlətlərdir.